Artıq 44 günlük Vətən müharibəsindən bir il keçir. Yəni həmin şərəfli günün başlamasından bir il keçir. Mən bunu belə adlandırardım. Hər birimiz yəni həmin gün, yəni 27 sentyabr tarixində birbaşa olaraq cəbhə zonasına yollandıq. Mən də 27 sentyabrda birbaşa olaraq Goranboy zonasına ezam olundum. Bütün oradakı çəkilişlərim Tapqaraqoyunlu kəndi istiqamətindən start götürdü. Həmin istiqamətdə mənlə yol yoldaşlığı eləyən operatorumuz, yəni Gəncədən idi, Rüfət Bayramov idi. İlk günümüz Tapqaraqoyunlu kəndində keçdi. Təbii ki, biz heç vaxt yəni müharibəni görməmişdik. Yəni buna mənim yaşım da yəni imkan vermirdi ki, yəni mən müharibəni görüm. Yəni 90-cı illərdə bizim 1 yaşımız vardı müharibə başlayanda. Bu mənim üçün bir növ həm təcrübə oldu, sözün həqiqi mənasında, həm də vətən qarşısında olan öz xidmətlərimi yerinə yetirdim. Təbii ki, həmin müharibə dövründə yəni heç bir təlim almamışdıq, heç bir xüsusi təlimlərdə iştirak eləməmişdik. Raket necə düşür, harda gizlənməliyik, nə baş verəndə özümüzü necə aparmalıyıq, bunların hamısını bir sözlə mən elə çəkiliş meydançasında, yəni elə müharibənin özündə yəni öyrəndim. Həmin o davam edən 44 gün ərzində çoxlu maraqlı, belə deyək də, ölümlə üz-üzə qaldığımız hadisələr olub. Məsələn, onlardan biri Goranboyda olub, İncəçay istiqamətində bizim çəkiliş apardığımız məkan, ermənidən aldığımız qənimətləri işıqlandırarkən oldu. Həmin qənimətlərin çəkiliş prosesi bitdi və İncəçay, Goranboy, Tapqaraqoyunlu kəndi istiqamətində yerləşən bir məkandır. Ora mənfur düşmənin aviabombaları ilə yəni bombalandı, amma xoşbəxtlikdən mən və operatorum həmin hadisədən sağ qurtula bildik və öz işimizi davam elədik. Xəbər, yəni savaş mühabiri deyirlər türklər buna. Yəni bizdə isə bu artıq indi formalaşdı. İndi biz hər birimiz özümüzün əlində silahımız olan, yəni bizim kameramızdır, bizim mikrofonumuzdur. Orada mütəmadi olaraq çəkilişlər eləyirdik. Bu çəkilişlər zamanı ən əsas fikir verdiyimiz məqamlar düşmənə hər hansı bir məlumat ötürməmək idi ki, yəni biz orada xüsusi orientlər müəyyənləşdirmişdik. Həmin istiqamətlərdə çəkilişlər aparırdıq və etdiyimiz çəkilişləri Bakıya artıq yollayanda dəfələrlə telefonla danışırdıq ki, yəni xüsusi olaraq ancaq simalar yəni görünməlidir. Müsahibə aldığımız onların arxa planında olan hər hansı bir dağ görüntüsü, bir başqa nəsə istiqamət verəcək nəsə varsa onlar hamısı bağlanmalı idi. Bunları öyrəndik. Həmçinin zəfərimizə, o tarixi zəfərə bu 44 gün ərzində şahidlik elədik. İlk dəfə olaraq Talış kəndi işğaldan azad olunandan sonra həmin kəndə də yollandıq, yəni orada da çəkilişlər apardıq. Bu mənim deyərdim ki, ən unudulmaz günlərdən biri idi mənim üçün Talış kənddə olduğumuz ərəfə. Həmin günlərdə Talış kəndi işğaldan azad olunmuşdu, amma kənar tərəfdən müəyyən düşmənin mərmiləri, top atəşləri yenə də tutulurdu həmin istiqamətdə, amma buna rəğmən biz orada çəkilişlər aparırdıq. Elə ilk günlərdən düşmənin nə qədər, yəni erməninin xislətini müşahidə elədik. Onlar bizim torpaqlarımızı işğal elədikləri dönəmdə orada olan bütün abidələrimizi də mənimsəmişdilər. Məscidlərimizdə məlum kadrlar var, donuzlar saxlayırdılar. Yəni bu onların xislətini göstərirdi. Bu anlara da şahidlik elədik orada. Və bir sözlə Vətən müharibəsində iştirak eləyib, yəni tam olaraq kadrları lentə alıb, sağ-salamat olaraq Bakıya gələ bildik və bu gün də həmin günün tarixi, belə deyək, qürurunu yaşayırıq ki, biz də bu hadisələrdə bir parça ola bilmişik.